Amerika Birleşmiş Ştatlarının nüfuzlu Washington Post gazeti ise az evvel Türkiye-Suriye sərhədində davam edən münaqişə ilə bağlı maraqlı bir iddia ortaya atıb. Gazetin məlumatına görə orada Süleyman Şah türbəsini qoruyan Türk əskərləri IŞİD silahlıları tərəfindən girov götürülüb. Hadisənin təfərrüatı ilə bağlı digər açıqlama verməyən müxbir son günlərdə Suriye münaqişəsinin məhz buna görə, yəni IŞİD silahlılarının Türkiye ərazisinə hücum etməsi ilə bağlı gərginləşdiyini iddia edir. Rəsmi Ankaradan isə bu xəbərə hələlik reaksiya yoxdur.